Erkan Aile Efendi'nden. Tüm kesilen mevzularımızı test test tekrar edelim. Test test cevap verilir. Yakışır şahlar. Kendi Hanım, tebrik ne çevir ayrılır? Danslar, burcuna dalır. Danslar ve dans. Neden canlı olur Aylin? Hayvanlar, insanlar, bitkiler. Rasim, niye canlı olurlar? Ki dağlarına böyle çoğalar. Aferin sana. Ömer, bitkinin formaları hanslardır? Ağaç, uçur. Burada ağacın hisselerini sayar. Ağaç hisseler, çöçü, cızı, sudan, yaprağı, çiçeği ve meyvesi. Yusuf, kuru meyveler sayar, tez tez. Fındık, koş, ceratı. Yer fındığı. Aha, sonra sonra? Şapara. Aferin, başka nasıl kalmış ama? Bakın, he. Süper, bazen, aferin sana. Sema, takıl bitkilerini sayar, tez tez. Takıl bitkiler, karı dudalı, cana bakan, düğü, merci, karabaşa, kurta. Aferin, Kenan dostum. Aferin sana Murat. Bostan bitkilerini sayar, Kenan. Karpuz, yemiş. Aha. Bakın. Aha, ve? Ne kaldı? Balkabak. Aferin Kenan. Aynı sahne torbanın altında biten kerevezleri. Çöç, kartal. Aferin. Fındır. Sonra? Tuz. Tuz deyin görün, ben elinizi kaldırıp yerden uçurmuyorum. Eşyalar neden hazırlanır? Elinizi kaldırıp buyur. De. Tahta. Tahtada, kartada. Şeyde. İşte. Şeyde. Neden? Taştan. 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 Şşş. Sen de ver. Taştan. Sonra? Ben. Aferin size. Uşaklar, ben her hasta bir tikinti işi gelirim.
Rasim lazım. Her hasta bir tikinti işi gelir. Tikinti de hansı maşınlar bize kömür edin? Kamal. Aydın diğer bir deyken. Kamal senin kaldırdı kran dediğin sonra. Bu doğru. Bu doğru. Semet karıştıran maşınlar. Evet. Kaldırdı kran ve semet karıştıran maşınlar. Yap şu an. Şöyle deyin görev. Menşette gündelik hayatımızda hansı nevriyat vasıtasını? Tedbir yardım, polis maşını. Sonra? Yardım söndüren. Sivil maşını. Sivil maşını. Uşaklar, tedbir yardımın nömresi. 102. Polis. 102. Yardım söndüren. 102. Uşaklar, her hasta bir tesellifat işlerinde, ekim işlerinde bize hansı maşınlar köleyim? Traktör. Traktör. Yük maşını. Yük maşını. Kobay. Aferin. Azerbaycan efendi de hazır uşaklar. Aynı elifamızın içi herif var. Şey. Rasim herif nedir? Aha. Herif nedir? Aha. Ömer herif nedir? Sesin işaresi. Ela Rasim, ela. Ömer heriflerin ne için yaradılar? İnsanın bebeğinin yaradılar. Sema, herif ne? Sesin fergin nededir? Herifleri yazarız ve gördüğü sesler değilim ve işidir. Yusuf, Sait ile Samit'in fergin nedir? Samit. Güzel ama Şahit güzel. Aferin sana Yusuf. Sait'ten kırmızı sen de onun Samit'e cöyle şerli oldu. La Murat, Murat de görmüş söz ile cümlenin fergi ne derir? Aha. Söz. Söz fikrimizi tam ifade edebilir. Ama cümle ise fikrimizi tam ifade edebilir. Dur mesela bana bir söz diye el kaldırın. Söz diye. Buyur. Aha. De şimdi kitap. Gidelim. Fikrimizi tam ifade edebilir. Cümlede kim işledi? Murat kitabını yazıp kitabını. Aferin sana. Başka kim söz diyebilir bana? De Sema. Darvaza. Darvaza. Darvaza fikrimizi tam ifade edebilir. Cümlede işledi. De Sema. Mesela mavi darvaza açıldı. Aferin sana. Durmuş haber. Kesin. Sual. Sual sonra. Meda. Meda. Sonra. Sonra. Ne zaman Murat Nida işaresi koyduk? İş ve heyecan. Rasim ne zaman virgül işaresi koyduk? Sabah. Aferin. Yusuf ne zaman nokta işaresi koyduk? Nokta işaresini. Aha. Sema ne zaman koyduk noktaları? Noktaları cümleni bitirende. Yaxşı. Kim bana Nida ile cümle diyer? De. Galiba. Yaşasın. Kurslar açılıptı. Aa açılıptı ya. Yaşasın kurslar açılıptı. Aferin Murat'a. De. De Aylin. Yaşasın galip oldu. Galip olduk. Sonra. Tesis. Deyin Nida'yla. Karabağ alınıptı. Karabağ alınıptı. Burası koyuyordun. Alınıptı. Sonra. Tesis. Karabağ Azerbaycan'dı. Mahvolsun düşmenler. Mahvolsun düşmenlerimiz. Kapını ört. Hansı şöyle koyacağım? Kapını ört. Nokta. Yok, kapını ört. Nida. Nida işaresi. İnşallah kim bana sual cümlesi diye. Elimizi kaldır. Hamı desin. De. Sual verir. De. Sen bugün hareket edeceksin. Ne deyip? Deyip. Alma bizim meyve bağımızda. Alma, armut, heyva ve nar ağaçları var. Ne işaresi olacak? Vercim. Neye vergül koydum orada? Sadaladım. Çünkü sadaladım. Aferin. Ağzımdalı nökte. Böyle. Ben yaşıl köynek giyindim. Burada hansı tüm işare olacak öbürsüne? Ben yaşıl köynek giyindim. Ne işaresi olacak? Nökte. Nökte işaresi. Rasim ad bildiren sözler neye geliyor? Eşyanın adını bildir. Aynen hansı sorulara cevap verir? Bilmiyorum. Yusuf ne? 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 Kapı. Ne telefon? Ne telefon? Aferin sen. Murat, hara? Hara. Hara şuşa, hara bahçı. Hara. Aha, Sema. Sumgayıt. Sumgayıt, süper sen. Sema, alamet bildiren sözler neye değinir? Alamet bildiren sözler eşyanın alametini ve keyfiyetini bildirir. Süpersin. Suallar alsınlar dışarılar. Ne cür? Ne cür? Ne cür? Ne cür? Elimizi kaldırır. Mene. Elametler saygı. Buyur Sema. Çöç olması. Çöç. Sonra.
necə keçirdirik? Heyecanla. Aferin, sözləri sıxdım. Heyecanla keçir. Aynen. Yaxşı, sən mənə diqqət olmaz, mən sənin başqa sual verəcəm. Hamınıza verəm. Xan, mənə deyirsiniz, diqqətli olur. Tələsmirik. Sualı unutmayın. Mənə əks mənalı sözlər deyirik. Ən bizim alın. İrəli geri. Qara. Çoxu çöldüz gecə. Yaxın hemen söz deyin. Bak dedim ki fikrin dərsli olsun. Gecə gündüz. Kök arıq. Kök arıq. Dur əlif. Yaxşı pis. Aferin Yusif. Düz sən. Oturdum. Dur şirin. Yapalı açın. Qabağı ver Kenan. Kenan. Yaxın hemen söz deyin. Fikrin dərsli deyin. Şirin atlı. Şirin atlı. Əlif. Alçalı boş. Sonra. Büyük keçik. Büyük alacak uzun kısa. Qalat, balaca ilə kisin necə sözdür? Yaxın mənalı. Yaxın mənalı sözü. Düzdür, amma biz nə deyirik? Əks mənalı. Əks mənalı. On tərsi balaca böyük olar. Bəli, aferin sənə. Qal, indi isə mənə yaxın. Baxın, göstərəm. Yadınızdan çıxmasın. Yaxın mənalı, əlinizi qaldıram. Gözlək, keçik. Ay, qalat, əlinizi qaldırın, mən gözləyim. Buyur. Gidik qəhrəman. Gidik qəhrəman, buyur. Xanım qadın. Xanım qadın, buyur. Deyin. Yaşlı ağlar. Ay, qədə şifirəm axı mən. Gənc cavan. Gənc cavan. Yaşlı qoca. O da o, yaşlı qoca, de. Mənə kiçik balaca. Kiçik balaca, Yusif, aferin. Ürək gəl, de bura, de. Çox qoçay. Mənim gözlüsün. Aferin. Sözlərin müəyyən məlum olar. Birinci başlayırıq Muradda. Murad, cıvır sözünün hansı mənaları var? Biri var, mən kitabımı cırdım, biri də var, cırmayan, yetişməyən meyvə. Aferin, Kenan, yay sözünün hansı mənaları var? Yay. Aha, bəli, yay. Biri var, yay, həsli, yay həsli, biri də var. Aha, neyin edin Kenan? Ana. Kenan. Ana, həmini yay. Həmini yay, yerdən demə, Rasim, özü deyəcək. Aylin tut sözünün, Aylin fikri yay, tut sözünün hansı mənaları var? Biri var. Biri var. Sakit. Biri var kimsəyi tut, bir də var meyvə tut. Aferin, Rasim, bal sözünün hansı mənaları var? Biri var, Rasim bal idi, biri var. Bir də var, deyil. Rasim bal. Aha, topladı insanları, düzdür. Biz yaxşı. Bal. Hə, inşallah. Ömər, de görün mənə, bey sözünün hansı mənaları var? Onlar insanın beli, bir de var ağacı bellemek. Bellemek sözü omonim değil. Bel, bellemek için lazım olan alet. Bel sözü omonimdir. Bel, bellemek, bellet omonimimiz yoktur bizim. Bel omonimimiz var. Aferin. Yaşa, sen o gül sözünün hansı mevları var? Gül. Biri var ailen güldü, bir de var aha. Sema Murat'a gül verdi. Aferin, Sema Murat'a gül verdi. Bunu yazdık bir kırara. Yusuf, de görelim. Yol sözünün hansı mənaları var? Aha. Yol. Hansı yol, Yusif? Çetinlik. Aha, biri de var. Neyinə? Neyinə sınşallah? Adamın çetin yol. Aferin Yusif. Yaxın, Murad, de görün mənə. Kol sözünün hansı mənaları var? Kol. Biri var. İnsanın kolu bir de var. Aha, neyinədik? Neyinədik şu anda? Futbol meydançasında atılan gol. Aferin, futbol meydançasında atılan gol. Əla, Murad. Ən kreativ cümlələr Muraddan çıxar. Kenan, biz otur. Oxuyur Sema, başla. Bucadan Sema. Boz
Deniz. Temiz temiz. This is. Deniz deniz. Gazet gazet. Kazan kazan. Kazan kazan. Buzol buzol. Sen bak sen bak. Zelzeler zelzeler. Zavur zavur. Sibar sibar. Azur azur. Tebe sen eyle. Yeni yetti. Yemiş meşer. Mebez metro. Meymun meydan. Esmira elmira. Elnara. Hemen okun. Aferin okuyasın. Kazak kaz kucadır, indir, gazet, temiz, deniz, gazet, kazan, kazan. Bizi boku. Kutaka. Aferin. Tiz. Başta oku, hatta başta oku. Niye buradan oku? Uçadan o aynen mal o. Gı aga. Gı aga. Kara. Testis aferin. Gı aga. Gı aya. Ka ya. Ela ela oku. Gı aga. Ela. Gı. Testis o. Tık. Ka. Tık. Ka tık. Testis Yusuf. Birini oku bestir. Bak çok gelin. Ka. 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 Ne oldu? Kayı. Burada oku. Şşş. My man mi. My man min şam. Adam adam alma ama sen ama ma sen ma mara mara ma şun ma şun ma anak manak mi şer mi şer limon mu armuda. Thank you.
əlimizi qaldıralım. Toplamanın komponentləri hansılardır? De. Birinci toplan, ikinci toplan, C. Sumanın komponentləri hansılardır? Aynı cavab versin, yatır. Azalan, sumanın verir. Çox toplamaların yer dəyişmə qanunu kim deyər? Ömər deyər. Toplananların yerini dəyişəndə C dəyişmir. Məsələn, uşaqlar, misal deyin, bir dənə nümunə deyin mənə. Avqusta dəyir. Və yaxud da? Avqusta dəyir. Və yaxud da? Bir üç qocalar yaxud. Ömər, məhz toplananı tapmaq üçün nə etməliyik? Məhzun toplanan çıxırsa. Aferin sənə. Səma, məhzun toplanan tapmaq üçün nə etməliyik? Məhzun toplanan tapmaq üçün aha. C fərqdə fərqin üzərinə çıxılanı gəlir. Murad, məhzun toplanan tapmaq üçün nə etməliyik? Məhzun toplanan tapmaq üçün fərqlə azalanı çıxırıq. Nədən çıxacaqsan? Azalanan fərq çıxırıq. Çalın, 10-un 2 qatı. 20. Bir yerdə 9-un 2 qatı. 18. 7-nin 2 qatı. 14. 6-nın 2 qatı. 12. 5-in 2 qatı. 10. 4-ün 2 qatı. 8. 2-nin 2 qatı. 6. 2-nin 2 qatı. 4. 2 qatı 18 olan ədəd. 9. 9. 2 qatı 14 olan ədəd. 7. 10 olan ədəd. 20. 5. Aferin. 2 qatı 12 olan ədəd. 6. Aferin sənə. Rasim, 15-dən 5 vahid böyük olan ədəd. 20. 20-dən 3 vahid kiçik. 17. 17-dən 2 vahid böyük. 19-dan 5 vahid kiçik. 14. Ömər, 15-dən sonra gələn tək ədəd. 17. 18-dən əvvəl gələn cüt ədəd. 12-dən sonra gələn cüt ədəd. 14. 15-dən əvvəl gələn tək ədəd. 13. 13-dən sonra gələn ikinci tək ədəd. 17. 20-dən əvvəl gələn ikinci cüt ədəd. 16. Mükəmməlsən. Səma, 15-dən irəli sayanda 4-cü ədəd. 15-dən irəli sayanda 4-cü ədəd. Təkrar eləmə sualı. 15-dən irəli sayanda 4-cü ədəd. 19. 19-dan geri sayanda 3-cü ədəd. 16. 16-dan irəli sayanda 2-ci ədəd. 18. 18-dən geri sayanda 3-cü ədəd. 15. 15. Getdi. Yusi, 13 ilə 15-in arasında. 14. 15 ilə 17-in arasında. 16. 18-in sağında. 19. 12-nin solunda. 11-dən 3 vahid böyük. 11-dən 3 vahid böyük. 3 vahid böyük. Aha, tez. 14, aferin sənə. Murad, sənə də sual veririk. Sual verək. 9-un 2 qatı. 18. 2 qatı 18 olan ədəd. 9. 2 qatı 14 olan ədəd. 7. O hansı ədəd ki, onun 3 onluğu var, 4 təkliyi var. 3 onluq 4 təklik. Aferin. 2 onluq 7 təklik. 27. 5 onluq 6 təklik. 56. 10 onluq gəli say, 100-ə qədər. 10. 10. 10, 20, 30, 40, 50, 60, 80. 70. 70, 80, 90, 100. Ən kiçik bir rəqəm nədir? 1. Ən böyük bir rəqəm nədir? 9. Ən kiçik bir rəqəmi cüt ədəd. 2. Ən böyük bir rəqəmi cüt ədəd. 8. Ən kiçik bir rəqəm nədir? 10. 10. Ən böyük bir rəqəm nədir? 99. Aferin sənə. Qısa əqrəb. 6-nın uzun əqrəb 12-nin üzərindədir. Saat neçədir? Qısa əqrəb. 6-nın uzun əqrəb 12-nin üzərində. 12-nin qısa əqrəb 6-nın uzun əqrəb 12-nin yerdən demə. Ömər, qısa əqrəb 8-in uzun əqrəb 6-nın üzərindədir. Saat neçədir? 8 yarısı. 8-in yarısı. Rasim, mən saat 8 tamanda məktəbdə olmalıydım. Lakin mən məktəbə 2 saat gec getdim. Saat neçədə getdim? 10 tamam. Yaxşı, Aynur. Mən saat 7 tamanda məktəbdə olmalıydım. Lakin mən məktəbə 1 saat gec getdim. Saat neçədə getdim?
Getirmek etmeydin, bir saat tez gittin, düzü değil. Altı tamam. Aferin sana, altı tamam da getmeydim. Yaşşı, sen apart hakkında ne anlatayım? Parçanın başlangıcı ve sonu var. Ya Ömer, düzmet hakkında ne anlatayım? Başlangıcı yok, sonu yok. Rasim, şu an hakkında ne anlatayım? Başlangıcı var, sonu yoktu. Aferin sana. Sen dedin ki başlangıcı ve sonu yoktu, sen dedin başlangıcı ve sonu yoktu. Ela, aynı. Mektebin heyetinin uzunluğu Aylin'in adımlarıyla 8 adımdır, Kenan'ın adımlarıyla 5 adımdır. Kimin adımları büyüdür? Kenan'ın. Kimin adımları çoktur? Aylin'in. Aylin'in adımları çoktur. Murat, kütlenin neyi ölçürük? Kütleleri. Aha, hansı cihazla ölçürük? Ağırlığı. Tərəzə. Bəs ölçüm aylinlərimiz hansılardır? Qram. Yusuf, qramla nə ölçə bilərik, mən bala? Qramla. Aha. Hə, nə ölçəlik qramla? Qramla. Aha. Məsələn, yüngül şeylər. Deyin, hansılardır Yusuf? Hə, Yusuf, yüngül şeylər qramla nə ölçəlik? Hamı fikir havadadır. Qramla nə? Yüzük. Sonra? Tərəzinin bir gözündə 7 kilogram alma var, öbür gözündə 2 kilogram alma var. Tərəzinin hansı gözü aşağıda, hansı gözü yuxarıda olacaq? 7 olan gözü aşağıda, 2 olan gözü yuxarıda. Nə üçün? Çünki 7 böyük rəqəmdir. Böyük rəqəmdə əlavə tərəzidə nə var? Ağırlıq olarda 7 kilogram daha. Aynen alma. Apple. Kırmızı alma. Red apple. Aha. Do you like apple? Yes, I like apple. Okay. Armut. Pear. Aha. Limon. Lemon. Sarı limon. Yellow lemon.
like lemon. Mən limon xoşlamıram. No, I don't like lemon. Aha, sən baş haftalı? Peach. Do you like peach? Yes, I like peach. Okay, do you like apple? No, I don't like apple. Okay, then you see portobello? Orange. Orange, do you like orange? Yes, I do. Orange, okay, banan. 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 Banana. Sarı banan. Yarı banana. Maymun banan hoşlar. Necə deyək? Yes, like banana. Okay, do you like banana? Do you like banana? Hoşlusun? Yes, I like banana. Do you eat banana? Yes, I eat banana. Ne deyirsən? Azərbaycan dilində tərcümə edə bilərsən? Do I eat banana? Ne deməkdir? Mən bananı yeyirəm. Okay, bəs I like apple. Tərcüməyin Azərbaycan dilində? I like apple. Okay. Mən almanı sevirəm. Okay, you like apple. Kenan, ananas? Apple. Ananas. Pineapple. Okay. Do you eat pineapple? No, I don't like pineapple. You don't eat or you don't like pineapple. Bəs desin sarı banan? Yellow pineapple. Yox, sarı banan. Yellow banana. Aha, qarpız? Water. Watermelon. Aynen, necə deyək uşaqlar? Böyük qarpız. Big watermelon. Do you like watermelon, Sema? Yes, I like watermelon. Yaşıl qarpız. Green watermelon. Böyük yaşıl qarpız. Big green watermelon. Okay, this is cevap veri. Peynir. Peynir. Cheese. Yumurta. Mən yumurta yeyirəm. Aya. Aha, mən yumurta yeyirəm. Uşaqlar necə deyək? Bir yerdə deyək. Mən yumurta yeyirəm. I eat. Mən kəndir yeyirəm. Ucudan deyək. I eat cheese. Mən çörək yeyirəm. I eat bread. Mən ət yeyirəm. I eat beef. Bəs mən yemirəm deyəndə Murat necə deyirik? No, I don't eat. Mən kəndir yemirəm. No, I don't eat cheese. Mən yumurta yemirəm. No, I don't eat. Aha. Egg. Egg. Mən ət yemirəm, Aylin. No, I don't eat. Don't eat. Aha. Egg. Meat. No, meat. Okay. Sema, sən nə xoşlarsan ingilisini necə deyirik? What do you like? Sən nə yeyirsən? Murad, sən nə yeyirsən? What do you eat? Uşaqlar, bir yerdə deyək. Sən nə içirsən, necə deyirik? What do you drink? İçəcəklərin adını sayın. Yusuf, çay. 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 Aha. Tea. Çeməyə Yusuf, çay. Tea. Süt. Milk. Ucadan deyirik. Süt. Milk. Şirə. Şirə. Juice. Mən çay içirəm, Sema. I drink tea. Aha, mən şirə içirəm. I drink juice. Mən kompot içirəm, Ömer. I drink kompot. Mən süt içirəm. I drink milk. Mən su içirəm. I drink water. Mən peynir sürətli. Peynir. Lager. Şir. Lager. Hamı bir yerdə. Mario. Melon. Monkey. Tavşan. Rabbit. Çinçin. Fox. Fil. Animal. Büyük fil. Murat, do you have a ball? Top ne demeyin İngilizce'de?
Do you have a ball? Senin topun var. Mənim var necə deyil uşaqlar? Mənim topum var. I have ball. Mənim qırmızı topum var. I have ball. Sən o mənim yaşıl topum var. I have green ball. Okay. Do you have a car? I mean, do you have a car? No. Yoxdur? No, I have. I don't have, yes? Var deyəndə deyil, I have. No, yoxdur deyəndə, I don't have. Listen, do you have a teddy bear? Do you have a teddy bear? Yes. I have a teddy bear. Do you have balloon? Yes, I have balloon. Necə deyək? Sarı şart. Yellow balloon. Qırmızı şart. Tez-tez, qırmızı şart. Red balloon. Aha, topu mənə ver. Necə deyək? 20 balloon. Aha, şarı mənə ver. 20 balloon. Okay, 20 balloon. Ayıcığı mənə ver. Sen mənə de, topu mənə ver Yusif. Qırmızı bol. Maşını mənə ver. Qırmızı kar. Qırmızı maşını mənə ver. Red kar. Murat, sen mənə de, gəlinciyi mənə ver. Gəlin. Give me teddy bear. No, doll. Not teddy bear, doll. Give me top. Bəs siz çəhrayı gəlinciyi mənə ver. Give me pink. Doll. Yes, give me pink doll. Fikriniz ne sayı? Hamid başı baxır mənə. What's this? Hair. Hair. What's this? Mom. Sürətli cavab. What's this? Mom. What's this? Eyes. Murat, how many eyes do you have? I have one. Aha. Aylin, how many nose do you have? I have. Aha. How many? Nose. Okay. Raisim, how many eyes do you have? I have. Two eyes. Okay. Kenna, how many heads do you have? How many heads do you have? Necə deyildi? Mənim bir başım var. Görsəyət, necə deyildi? I have one head. Head. Bir də gedə 3, 7, 9, 8, 4, 5, 2, 6, 8, 8. 60. Süpersən. Hazırsa? 7, 7, 5, 9, 2, 4, 6, 5. 45. Çap elə bura, süpersən mən bura. 7, 9, 3, 5, 1, 4, 6, 8, 4, 43. Çap elə bura, süpersən. 3, 9, 1, 7, 8, 5. Süpersən, çap elə bura. 8, bir dənə də 8, 6, 9, 3, bir dənə də 5. Süpersən, 9, 2, 3, 7, 4 və 8. Aha, 33, çək bura.